Nobellərin Bakıda bir baş idarəçisi və müxtəlif sahə üzrə müavirləri vardı. Mədənlərdə hasil edilən neftin hamısını zavodlar təmizləyə bilmirdi. Saxlamağa da yer yox idi. Ağ nefti istehsal edəndən sonra yerdə qalanları dənizə axıdırdılar. Məşhur rus kimyagəri Mendeleyev Bakıda olanda bu mənzərədən dəhşətə gəlir və deyir ki, bu gündə milyon manatlarla qızılı yandırıb kül etməyə bərabərdir. Bu, milli sərvətə qarşı vəhşilikdir. Hətta bu barədə hökumətə xüsusi etiraz məktubu da yazır. Nobellər isə ağ nefti hasil eləyəndən sonra qalan yanacağı iri həcmli dəyirmi çənlərdə saxlayır, ondan milyonlar qazanırdılar. Tez-tez Qara şəhər və Ağ şəhərdəki digər zavodları icarəyə götürür, öz məhsullarını təmizləyirdilər. Bayaq dediyimiz kimi, güclü fontanlar zamanı neftin dəyəri birdən-birə aşağı düşür, maliyyə çətinliyi törənir, xırda mədənçilər torpağını satmağa vadar olurdular. Nobellər onlara mərhəmət əlini uzadıb, mədəni dəyər-dəyməzinə alır, şikəst düşənləri çıxılmaz, ağır vəziyyətdən xilas edirdilər. Kapitalistlər bu tükənməz sərvəti at araba ilə daşıyıb qutarmağın mümkün olmadığını dərk eləyəndə başladılar Balaxanıdan Qara şəhərə neft kəməri uzatmağa. Bu yolla neftin zavodlara daşınması 7 dəfə ucuz başa gəlirdi. Şəhərdən Balaxanaya gedən yol boyu at qoşulmuş arabalar Amerikadan gətirilmiş boruları daşıyır, onlar yoxuşu qalxdıqda, enişə düşdükdə aşmasın deyə dəstə ilə fəhlələr səs sala-sala arabalara dayaq olurdular. Layihə əsasında minlərlə fəhlə xəndək qazır, kərpiş divarlar ucaldırdılar. Podratçılar, iş icraçıları at üstündə işlərə nəzarət eləyir, fəhlələri tələstirir, söyür, tez-tez atdan düşüb yumruq, şallaq tatarını işə salırdılar. Bu kəmər şəhər və mədənlərdə böyük ixtişaşa, dava-dalaşa səbəb oldu. 5000-dən çox neft daşıyan arabaçı, minlərlə çəlləkçi, tuluqçu tətil eləyib işi saxladılar və tələb etdilər ki, kəmər sökülsün. Hətta kəməri neçə yerdən zədələdilər, sındırdılar, nasos stansiyasını xarab elədilər. Hökumət işə qarışdı, tətilçilərin üstünə atlı qazaqlar göndərdi. Adamları tutub dustaxanaya saldı. Atlı qazaqlar kəməri gecə-gündüz qoruyurdular. Başqa sahibkarlar da kəməri uzatmağa başladılar və 6-7 ildən sonra mədənlərdən zavodlara, körpülərə neft vurulurdu. Gəmilərdə Rusiyaya, İrana, Türkistana, Batuma, Rostova vaqonlar çəlləklərdə neft daşıyırdılar. Çəlləklərdə, tuluqlarda dəvə kərvanı ilə uçsuz-bucaqsız Rusiyanı neftlə təmin eləməyin, onu dünya bazarına çıxarmağın çətin olduğunu nəzərə alan kapitalistlər, dəniz və okeanlar üçün tankerlər, dəmir yolu üçün sisternlər düzəltdirməyə, bu yolla neft daşımasının sürətini artırmağa çalışırdılar. 3000 ton neft daşıyan bir tanker 9000 çəlləyi əvəz eləyirdi. Nobellər bilirdilər ki, texnikanın təkmilləşdirilməsi, iqtisadi cəhətdən üstünlük qazanmaq, nəqliyyat sürətini artırmaq üçün var-dövlət rəqabətində qələbənin əsas rəhnidir. Bütün layihə işləri, təcrübə zavodları, emalatxana və konstruktor bürolarındakı işləri, tədqiqat və nəticələri son dərəcə məxfi saxlayırdılar. Sifarişləri gizli yerinə yetirirdilər. Volqa ətrafı şəhərlərdə tacirlər Nobellərə körpü çəkib çən qurmağa, kontor açmağa mane olurdular. Nobellər müxtəlif hilələrə əl atıb, onları da pay sahibi eləyir, öz tərəfinə çəkir, tələyə salırdı. Qaz fanarları və lampalarının icadı ilə ağ neftə ehtiyac və tələb qat-qat artdı. Yol olmayan yerlərdə isə Nobellər xırda çay gəmiləri və barkazlarla neft daşıyıb satırdılar. Şəhərlərdə, qəsəbə və stansiyalarda, yol ayrıcılarında, qayalarda qəribə-qəribə şüarlara rast gəlmək olardı. Ağ neft qaranlıqlara ziya saçır. Ağ neft ən şiddətli şaxta,
soyuq və qarda insanların dadına çatır. Əsrimiz ağ neft əsridir və s. Nobellər mazutdan yanacaq kimi istifadə eləməyə başladıqdan sonra odun, kömür, torf və başqa yanacaqların qiyməti xeyli aşağı düşdü. Təkcə Bakıda yox, Şimali Qafqazda, Groznoda, Maykopda da mədənlər ələ keçirib, qara qızıl əldə edirdilər. 1909-cu ildə Maykop neft mədənlərində qızğın iş gedirdi. Dünyanın hər yerindən bura gəlirdilər. Neftə yiyələnmək məqsədi ilə milyonlarla xərç çəkilir, kapital qoyulurdu. Nobellərin tamahı hüdudsuz idi. Kazan şəhərindən tutmuş Quriyevə qədər uzanan ərazidə çoxlu torpaq icarəyə götürüb, ehtiyatda saxlayırdılar. Birinci Dünya Müharibəsi ərəfəsində Nobellər Groznoda neftdən emal edilən Toylol partlayıcı maddə zavodu tikdirdilər. Rusiyanın dəniz donanmasının çoxu onlarınki idi. Təkcə Rusiyaya yox, Avropa, Hindistan, Çin, İran və digər ölkələrə də neft məmulatı satırdılar. Nobel qardaşlarını başqa sahibkarlardan fərqləndirən o idi ki, onlar işçilər üçün yaxşı şərait yaratmışdılar. 10 saatlıq iş günü elan eləyib, əslində isə fəhlələri 11 saat işlədirdilər. Fəhlələrin məişəti başqalarınkindən güya fərqli idi. Müsəlman fəhlələri üçün namaz qılmağa, dini ayinləri keçirməyə otaq da ayırmışdılar. İşçilərinə ev tikməyə möhlətə borc verirdilər, dərmanxana və müalicəxana açmışdılar. Onu da qeyd etmək lazımdır ki, Nobellər yerli hökumətlə, idarələrlə o qədər də hesablaşmırdılar. Geoloji komitənin Bakıda xüsusi nümayəndəsi Dmitri Vasilyeviç Qalubyatnikov proqnoz vermək üçün Abşeron yarımadasının geoloji xüsusiyyətini öyrənib, geoloji və yeraltı təbəqələr üçün struktur xəritələri, profil və kəsilişlər qurduqda mədənlərin sahibləri ona lazımı material, sənəd və məlumat verdikləri halda, Nobellər heç bir alimi yaxına buraxmırdılar. Qalubyatnikov əlaçsız qalıb, Bibi Heybətdə xüsusi quyu qazdırdıqdan sonra istənilən elmi nəticəni aldı. Nobellərin əsas iqamətgahı Peterburqda tikdirdikləri imarət idi. Birinci mərtəbə kontor, üst mərtəbə mənzil idi. Pəncərələri birinci Aleksandrın öldürüldüyü yerdə alabəzək mozaikalı qranitdən tikilmiş xatirə məbədə, kilsiyə baxırdı. Ludwig Nobel söhbətlərindən birində demişdi ki, dövrümüzdə əsl kral və hökmdar neft mədəni və zavodların sahibləridir. 1905-ci ildə Bakıda baş vermiş inqilab hərəkatı günlərində Peterburqda yaşayan Nobellərdən biri gileylənib şikayətlənmişdi ki, biz nə türkük, nə də rus. Amma elə gün olmur ki, mədən və zavodlarımızda fəhlələr ixtişaş salıb maşın, avadanlıq sındırmasınlar. Ürəyimiz Bakıdadır. Bizi iflic vursa, oradan vuracaq. Şəmsi Əsədullayev də Bakı neft xudalarından biri idi. Əmircan kəndindəndir. Ata-babadan onlar da rəncbər və arabaçı olublar. Suraxanıda buğda və arpa əkərlərmiş. Biçindən sonra arabaçılıq eləyər, yük daşıyıb kirə alarlarmış. Dəmir yolu olmayanda onlar da araba karvanı ilə Tiflisə, oradan da Bakıya kirayə mal daşıyırlarmış. Neftin ecazkar qüdrətindən milyonçu olur. Həm neft mədəni, həm də neft daşıyan dəniz və çay donanması düzəldir. Şəhərin mərkəzində əsas fasadı Qoqol küçəsinə, digər iki yan fasadların biri Gimnaziya Tolstoy küçəsinə, digəri Karantin Həzəslanov küçəsinə baxan əzəmətli bina tikdirir.
Başqa binalar da vardı. Xəzər dənizi sahillərinə və Volqa boyu şəhərlərə öz gəmilərində neft daşıtdırıb satdırardı. Cəmaat arasında Şəmsi Əsədullayevə Nobellərin qənimi deyirdilər. Çünki bütün Rusiyada, Türkistanda, İranda, hətta Finlandiyada belə Nobellərin dükanı və kontorları ilə üzbəyüz, ya da ki, yanaşı kontor və dükan açıb, Nobellərdən ucuz qiymətə neft satar və ona mane olardı. Oktyabr ayının axırlarında Volqada navigasiya bağlananda Bakıda neftin qiyməti xeyli aşağı düşürdü. Böyük neft xudalar, o cümlədən Şəmsi də xırda mədən sahiblərindən nefti ucuz alıb ambarlara vurar, yazda navigasiya açılanda daşıtdırardı Rusiyaya. Şəmsinin Bakıda bir müsəlman, Moskvada isə Mariya Pavlovna adlı rus arvadı, birinci arvaddan iki oğlu və qızları vardı. Mariyanın atası çar ailəsinə yaxın senator idi. Bakı neftinin tükənməz qızılı, bir də qohum senatorun köməyi ilə bağlı qapılar Şəmsinin üzünə taybatay açılardı. Bütün bunların hesabına Peterburqda Nevə çayı sahilində, Qış sarayı yaxınlığındakı məhəllədə əzəmətli bina ucalda bilmişdi. Moskvada Mariya üçün içərisində çarhoz və aranjereya olan təmtaraqlı mülk almışdı. Hər il Avropa şəhərlərinə, yaylaqlarına istirahətə, səyahətə gedirdilər. Böyük oğlu və müsəlman arvadı Mariyaya görə dava-şava salır, yola getmirdilər. Şəmsi qış aylarını adətən çox vaxt Moskva və Peterburqda yaşayar, tacirlərlə müqavilələr bağlayar, Noruz qabağı Bakıya qayıdar, satdığı nefti müştərilərə yola salardı. Mərdəkandakı yaraşıqlı malikanəsində yaşayar, qohum əqrəbə, dostaşını ilə gününü eyş işrətdə keçirdərdi. O gün olmazdı ki, əzəmətli binanın orta günbəzi üstündəki mildə ştandart yellənib dörd bir tərəfə ziyafət məclisinin davam elədiyi xəbərini verməsin. Qocaman buruq ustası, əmək veteranı Mövsüm kişi nəql eləyirdi ki, yazın əvvəli idi. Noruz bayramından biraz keçmişdi. Qohumum Murtuz Muxtarovun bağındaydım. Əlimdə bel bağçada gülləri sulayırdım. Qəfəslərdəki min bir avazla oxuyan quşlara dən, ceyran və marallara yem verirdim. Quşlar da, heyvanlar da, çiçəklər də elə bil baharı salamlayırdı. Nökər yaxınlaşıb dedi ki, Murtuz ağa sizi çağırır. Getdim. Murtuz şüşəbənd eyvanda oturmuşdu. Məni görəndə dedi, oğul, ağa Şəmsi Məskodan qayıdıb, bağdadır. Get, Malakeş usta Məsməliyə xəbər ver, axşamüstü gəlsin. Gedək ağa Şəmsiyə baş çəkək. Usta Məsməli söhbətçil kişidir, xoşməcazdır, şirin danışır. Axşamüstü getdi Şəmsinin bağına, nərd oynayırdı. Mehriban-mehriban görüşdü. Başladı təzədən nərd atmağa. Qaşqabağı yerlə gedirdi. Gödək boy, gombul, tüklü bir kişiydi. Bizə çay gətirdilər. Birdən uzaqda paraxot fit verdi. Malakeş Məsməli dedi, ağa Şəmsi, paraxodun da fit verir, elə bir səni haylayır. Fiti min gəminin fitinin içindən seçilir. Böyük oğlun Bala Xazeyinin adına da. Kiçik bir haşiyə. Deyilənlərə görə Şəmsi gəmilərin fitinə yaman aşıq imiş. Bütün gəmi və barkazlarındakı sirenaları xüsusi sifarişlə qayırtdırarmış. Bir dəfə köhnə gəmisini satırmış, müştəri deyir ki, gəmi çox köhnədir. Şəmsi cavab verir ki, köhnəliyinə nə baxırsan, sən onun fitinə qulaq az, 7 diyarda eşidilir. Malakeş Məsməlinin sözündən Şəmsinin rəngi qaçdı. Papağını peysərinə itəliyib, yerindən sıçrayıb qalxdı. Hirsli-hirsli qışqırdı. O paraxod indi mənimki deyil, boşda olduğum adamlarınkidir, pul yiyənlərinkidir. Papağını götürüb zərblə yerə çırpdı. Başladı böyük oğlunu söyməyə, qarğışdamağa. Ay oğul, səni görüm zəll olasan. Ananla bir görə bastırım. Məni xəcil elədüz, müflis elədüz. Boğazı tutuldu. Su verdik, oturdub başladıq təsəlli verməyə. Şəmsi sakit olmurdu. Muxtarova baxıb deyir, ağa Murtuz, bax gör, böyük oğlum dəyyus başıma nə mərəkə açıb. Hər il payızın axırlarında
müştəri tacirlərlə dağavur bağlayıb neft satıram. Bakıya pravləşiyə tel vururam ki, bu qədər ucuz qiymətdə neft al, xırda sahibkarlardan vur ambarlara. Yazda yollayım müştərilərə. Bu il vurduğum tel gəlir bura cümə günü çatır. Pravləş olmur kontorda. Aparıb verirlər Mirzə başı batmışa. O da teli oxuyur, anasınla söz bir olub gizlədirlər. Allah canını almış, mənim gəlməyimdən bir həftə qabaq anasını götürüb Xorasan ziyarətini aparıb ki, üz-üzə gəlməyək. Gəlib pravləşiyə tapşırıram ki, aldığım nefti yavaş-yavaş paraxotlara vur, yerit Rusiyətə. Müştərilər intizardadır. Deyir ki, siz payızda sərəncam vermədiniz. Mən də icazəsiz cürət eləyib neft almadım. Soruşuram, necəni, tel vurmamışam? Deyir, mən almamışam. Çatmayıb mənə. Poçtu yoxladıq, məlum oldu ki, başı batmış Mirzənin əlinə düşüb. O da arvadımla müxənnət çıxıblar, əlbir olublar. Moskvadakı arvad üstündə. Mariyaya görə anabala başıma belə oyun açıb, məni xar elədilər. Birdən başladı hirsindən ağlamağa. İndi yaz gəlib, neft bahalanıb. Gərək özüm 2-3 dəfə baha qiymətə Bakıdan aldığım nefti öz xərcimlə daşıtdırım Rusiyyətin uzaq şəhərlərinə. Allah Əkbərin qutaran yerinə, qəbələ bağladığım tacirlərə ucuz satım. Yol pulu da məndən, gəmlərin çoxunu satmışam, zavodu satmışam, Ramanadakı mədəni satmışam, müflisəm, müflis. Əlimdə qalan bu bağdır, şəhərdəki mülklərimdir, bir də ki, Suraxanadakı xırman yeri. Bunlardakı tezliklə satılar əlimdən çıxar, canım çıxsa yaxşıdır. Qəzəblə özünü yerə çırpdı, ürəyi getdi. Otaqda olanlar birtəhər onu ayıldıb, təsəlli verdilər. Allah kərimdir, ələmanda qoymaz səni. Musa Nağıyevin qızı Ümbülbəni Şəmsinin gəlini, böyük oğlunun arvadı idi. Musa dar gündə qudasının dadına çatıb, iflas olmaqdan xilas eləyir. Rusiyadakı müştərilərə neft göndərir. Qoymur şəhərdəki mülkü, bağı və Suraxandakı xırman yerini satsın. Fətulla bəy Rüstəmovun məsləhəti ilə Suraxanda xırman yerində Musanın puluna buruq qurdurub quyu qazdırır. Çox keçmir quyu elə bir fontan vurur ki, ətraf neft dənizinə dönür. Özü də xalis Suraxanı nefti, benzinə bərabər. Müştərilər göydə götürürdülər. Gündəlik hasilat 10 min tondan çox idi. O quyu məşhur fontan vuran quyularla bərabər Bakı neft qazma tarixinə daxil edilib, olduğu yerdə xatirə daşı bastırılıb, xüsusi nişana qoyulubdur. Murtuz Muxtarov da neft hesabına varlananlardan biri idi. Kontor açıb, mədən sahibləri üçün sifarişlə quyu qazırdı. Yüzə qədər dəzgahı, çoxlu avadanlığı və mühərrikləri, maşınları, yüzdən çox yük atı, arabaları, furqonları vardı. Mədən sahibi olmaq üçün Ağcaqabulda torpaq alıb quyu qazır, neft axtarırdı. Birinci Dünya Müharibəsi onun arzusunu ürəyində qoydu. Özü ixtiraçı idi. Düzəltdiyi Muxtarov adlı qazma dəzgahı bütün dünyada məşhur idi. Bu dəzgah çox ölkələrə ixrac edilirdi. Cavanlıqda arabaçı olub mədənlərdən çəlləkdə şəhərə qara neft daşıyıb satırmış. Deyilənə görə aldığı ağatın ayağı ona düşür və get-gedə varlanıb
dövlət sahibi olur. O ağatı da sərt tövlədə saxlayıb kişmişlə, ləbləbi ilə bəsləyirmiş, arabaya qoşmazmış. O Əmircan kəndində doğulubmuş. Nəsilliklə rəncbər və arabaçıymışlar. Dəmir yolu olmayanda payızda, qışda araba karvanı ilə Bakıdan Tiflisə kirayə ilə yük daşıyanlarmış. Özü 1870-ci ildə arabanı satıb, Balaxanı Zabrat kəndləri ətrafında salınan mədənlərdən birində fəhləliyə başlayır. Sonralar dolunan dayaz quyulardan neft çıxardır, güclü və dözümlü, sərt və qorxmaz adamımış. Maraqlı orasıdır ki, Bakıda olduğu kimi Amerikada da ilk neft milyonçularının çoxsu əvvəlcə buruqlarda fəhləli, sonra usta köməkçisi, usta və nəhayət milyonçu olmuşdular. Quyuları mexaniki üsulla qazmağa başlayanda Muxtarov buruqda adi fəhlə işləyir. Səhər alaqaranlıqda kiçik qardaşı Bala Əhmədlə bərabər Əmircandan Zabrata piyada gedib, axşam çıraqlar yanında dala qayıdardılar. O zamanlar mədənlərdə pul qazanmaq insanın dözümü, iradəsi ilə bağlı idi. Martov adlı bir sahibkar Muxtarovdakı dözümü, iradəni nəzərə alıb, ona mexaniki alət və cihazların sirrini öyrədir. Onu tezliklə usta təyin edir, mədən emalatxanasını da ona tapşırır. O vaxtlar neft mədənlərində quyuları ağac və taxtadan quraşdırılmış Kanada dəzgahları ilə qazırdılar. Dərinə getdikcə bu dəzgahlar tez-tez xarab olurdu. Murtuz yarım mexanikləşdirilmiş molot dəzgahında bir neçə dəyişiklik eləyir. Sahibkar qocaldığından Zabratdakı qazma avadanlığı emalatxanasını ona satır. Murtuz artıq qazma zamanı quyularda tutulan alət və cihazları xilas etmə ustası kimi ad çıxartmışdı. Məşhur Azərbaycan neftçisi Usta Piri deyirdi ki, Ağa Murtuz bir dəfə faytonda bağa gedəndə qəflətən atları saxlatdırıb, yaxınlıqda qazılan buruğun ustasını yanına çağırtdırır və deyir ki, qazmanı saxla, qəza baş verə bilər. Borular boş-boşuna fırlanır. Usta soruşur, nədən bilirsən? Murtuz deyir ki, alətlərin səsindən. Qazmanı dayandırıb yoxlayanda görürlər ki, doğrudan da borular Murtuz deyən kimi hədər yerə fırlanırmış. Maşınların səsindən, balta və boruların ahəngindən, avadanlığın gürültüsündən, quyunun dərin qatlarında vəziyyəti müəyyənləşdirmək insandan peşəkarlıq, fərasət və vərdiş tələb edir. Mühəndislərə maaş verib öz savadını və texniki biliyini əsrin tələbinə uyğun artırır. Çertyoz çəkməyi, sxem qurmağı öyrənir. Mürəkkəb cihaz, dəzgah, avadanlıq və maşınları mühəndislərdən heç də pis bilmirdi. Sahibkar olandan sonra dövləti daha da artır. Şəxsi qazma kontorunu hələ 1890-cı ildə açmış və get-gedə böyütmüşdü. Murtuz Muxtarov podrat götürüb 1100 metr dərinlikdə quyu qazır. O zamanlar kövrək, yağlı və s. suxurlarda quyu qazmağı möcüzə hesab edirdilər. 1895-ci ildə dünyada ilk dəfə metal ştanglarla zərbə qazma dəzgahını quraşdırır və bunun üçün dövlət patenti alır. O bu ixtirasına Bakı qazma sistemi adı verir. Həmin dəzgahın əvvəlkilərdən üstünlüyü çox idi. Onun bir sıra digər ixtirası da vardı. Muxtarov 19-cu əsrin axırlarında Bibi Heybətdə qazma avadanlığı zavodunu işə salır. Bu, Rusiyada ilk neft avadanlığı müəssisəsi idi. Zavodun yaxınlığında fəhlə və qulluqçular üçün üç mərtəbəli yaşayış binaları tikdirir. Bununla da həm işçi qüvvəsini ətrafına toplayır, həm də əlavə gəlir əldə eləyirdi. Muxtarov zavodun buraxdığı dəzgah və avadanlığı Rusiyaya və xarici ölkələrə satırdı. Özü də xaricdən, xüsusilə Amerikadan çoxlu maşın, cihaz, alət və avadanlıq alırdı. Hətta inqilabdan sonra da onun adına avadanlıq göndərirdilər. Təkcə Bakıda yox, Maykop və Grozny neft mədən sahibləri ilə də müqavilə bağlayıb quyu qazırdı. Zavod və mədənlərlə
konstruktor büroları ilə texniki və işgüzar əlaqələri vardı. Tez-tez Şimali Qafqaza gedirdi.